Başqa nədən məhrum olmusunuz məsələn? Var elə hallar baş verib, məhrumiyyətləriniz, Atalıq hissimi. Atalıq. Hə, atam rəhmətə gedib. Yəni, neçə yaşınız var? Mənim 8, bacımın 10, qardaşımın 6. Yəni, məsələn, bax, mən o istəyərdim ki, ata hissini. Əlbəttə ki, hər bir insan istəyər, hər bir övlad qadın, istəyər. Qadın, qız uşaqları uşaq vaxtda. Yəni, bax, indi deyirsiniz o, mənim övladımdan götürürəm. Məsələn, mənim qızım çox hədsiz dərəcədə atasına bağlı bir insandır. Hədsiz dərəcədə. Yəni, mənim ətrafım da bilir. Amma mən o hissi, onda baxıram, özüm görə bilmirəm, özümdə hiss eləməmişəm, axı görməmişəm, bilmirəm. Yəni, bugün də deyirlər, qadın, məsələn, qız uşağı çox atasına bağlı. Yəni, mənim üçün gülünc gəlir də, yəni, gülə bilərəm, məsələn, o hala. İnsan dərk eləmir. Çünki dərk eləməm, görmürəm, mən görməmişəm, hiss eləməmişəm. Bəlkə də 15 yaşımda olsaydım, atam dünyasını dəyişsəydi, onu da hiss eləyə bilərdim. Amma mən 8 yaşımda, yəni, onu hiss eləməmişəm. Nədən rəhmətə gedi? Ümumi bir, yəni, həm xəstəlik idi, həm də ki, biraz, belə deyim, müharibə vaxtına düşdü, zamanına düşdü. Elə çox belə, necə deyim, çətin. Çətin ana düşdü ki, biz onu sağaltmağa, müalicə edə bilmədiniz, bəli, sağaltmağa, tapmadınız. Tapmadım. Allah rəhmət eləsin.